Uca rayonu Qarabörk kənd tam orta məktəbinin direktoru Aysel Həmidovadan müəllimlər və valideynlər kütləvi şəkildə şikayət edir. Oxu 24-ün məlumatına görə bir qrup müəllim və valideyn məktəb direktorunun qanunsuz əməlləri barədə aidiyyatı qurumlara müraciət ediblər. Saytın əldə etdiyi məlumata görə məktəb direktoru Aysel Həmidova iclasların birində müəllimlərə qoyun deyib. Bu ifadədən sonra kollektiv arasında ciddi narazılıq yaranıb. Hətta müəllimlərdən vəziyyəti pisləşən olub, məktəbə təcili yardım maşınları çağırılıb. Məktəbdə bu cür halların tez-tez baş verməsi təhsili səviyyəsini aşağı salıb. Məlumata görə 2020-ci ilin sentyabrından sözgedən məktəbə direktor təyin edilən Aysel Həmidova müəllimlərdən pul yığılmasını tələb edirmiş. İş o yerə çatıb ki, direktorla müavini Məkkə Məmmədov arasında narazılıq yaranıb. Kənd sakinlərinin verdiyi məlumata görə yeni direktor gəldikdən sonra məktəbdə öz başınalıq halları artıb. Direktorun müəllimlərə qoyun dediyi məktəbin həyatında bugün mal qara otlayır. Təqdim edilən fotolarda yeni istifadəyə verilmiş məktəbin bərbad hala salındığı da görünür. Məsələ ilə bağlı direktor Aysel Həmidova ilə əlaqə saxlanılıb, məktəb direktoru bildirib ki, iddialar əsassızdır, o əlavə açıqlama vermək istəmədiyini bildirib. Ümid edirik ki, aidiyyatı qurumlar məsələni araşdırıb lazımi qiymət verəcəklər.